Azərbay, qeyd etdiyimiz kimi artıq bütün dünya ərzaq böhranını üz-üzədir. Xüsusən də bu Rusiya-Ukrayna müharibəsi fonunda Rusiyanın eləcə də Ukraynanın bazara daha çox taxıl, yəni buğda çıxarmaması bu istiqamətdə də buğda krizi ilə bağlı da bir narahatlıq yaradır deyə bilərik. Azərbaycan bu təsirlərdən, bu böhranlardan xilas olmaq üçün təbii ki özünü təminat səviyyəsini yaxşılaşdırmağa gedir və bununla bağlı ölkə başçısı fərman imzaladı. Yəni bir növ taxıl problemini yumşaltmağa yönəlmiş bir qərardır deyə bilərik. Almaq istədiyim cavab odur ki, bizim hazırda yerli istehsalın 25% ərzaqlıq, yəni buğda vasitəsilə, taxıl vasitəsilə təmin olunur. Bu yeni qərar, yeni fərman, yəni 5 illik müddətinə subsidiya verilməsi hansı formada bu rəqəmin dəyişməsinə təsir göstərəcək? Yəni ərzaqlıq buğuna təminatı səviyyəsində yerli istehsalı yüksəldəcəkmi? Çox düzgün qeyd etdiniz ki, dünya iqtisadiyyatı zərbədən sonra zərbə alır. Yəni, qlobal pandemiya dünya iqtisadiyyatını resesiyaya uğratmışdı. İndi bu ilin əvvəlindən başlanmış Rusiya-Ukrayna müharibəsi də dünya iqtisadiyyatına böyük çat yaratmışdır. Bu böyük çat təbii ki, qlobal bazarlarda ərzaq qıtlığı, ərzaq məhsullarının azlığı və qiymətlərin kəskin bağlaşması ilə özünü göstərir. Ölkəmiz son illərdə dövlətin dəstəyi ilə ölkəmizdə aqrar sektor inkişaf etmişdir və müəyyən bir potensial formalaşmışdır. Yəni, iri fermer təsərrüfatları formalaşmışdır, texnologiyalara əsaslanan istehsal sahələri formalaşmışdır. Amma bugünkü çağırışlara uyğun ölkəmizin ərzaq təhlükəsinin təmin edilməsi üçün yeni hədəflərin müəyyənləşdirilməsi aktuallaşmışdır. Qeyd elədiyiniz dünən imzalanmış cənab prezidentin fərmanı da ərzaqlı buğda ilə özünü təmin etmə səviyyəsinin yüksəlməsinə dair bir sıra tədbirlər haqqında nəzərdə tutulmuşdur. Yəni bu bir sıra tədbirlər deyilən biz bilirik ki, bugün ərzaqlı buğda ilə bağlı dünyada böyük bir böhran yaşanır. Yəni Ukraynanın buğda ixrac edə bilməməsi, Rusiyanın buğdası ilə bağlı müəyyən məhdudiyyətlərin tətbiq olunması, bütün bunlar dünya ərzaq buğdalı bazarında dünyada ərzaqlı buğda ilə bağlı müəyyən çətinliklər, suallar yaratmışdır. Azərbaycan da qeyd elədiyiniz kimi müəyyən bir hissə, ərzaqlı buğdasının müəyyən bir hissəsi idxal edir. Yəni özümüzü təmin etmə cəmi 25%-dir. 75%-ə qədər buğdanı isə biz idxal edirik və idxal etdiyimiz bazarlarda da bugün qlobal sanksiyalar, bazarlar qlobal sanksiyalara məruz qalmışdır və qiymətlər də kəskin artır. Yəni Azərbaycan dövləti də bu təhlükəsizliyi ölkəmizə müdaxilə etməməsi üçün müəyyən tədbirlər görülməsi qərarı almışdır. Yəni cənab prezidentin fərmanında nəzərdə tutulmuş tədbirlər də ölkədə ərzaq ərzaqlıq buğdanın istehsalının özün təmin etməyə keçməsinə, yəni idxaldan asılının aradan qaldırılmasına hesablanmışdır. Azərbay, bir sualım olacaq. Qeyd etdiyimiz kimi fərmanın tərkib hissəsində var ki, yəni subsidiya o şəxslərə veriləcək ki, təsərrüfatda müasir suvarma sistemi tətbiq etsin və qarşıdakı 5 il ərzində buğda əkəcəyi ilə bağlı bir öhdəlik götürsün və bununla bağlı aidiyyatı qurum, yəni Kənd Təsərrüfatı Nazirliyi ilə müqavilə bağlasın. Bu qərardan, yəni bu daha doğrusu bu detaldan belə bir nəticəyə gələ bilərmi? Bu bütün fermerlərə onda şamil olunmayacaq. Təbii ki, şamil olunmayacaq. Çünki artıq yeni hədəflərdə ərzaqlı buğda istehsalı üzrə ixtisaslaşmış fermer təsərrüfatlarının formalaşması hədəfə götürülmüşdür. Yəni, belə təsərrüfatlar birbaşa Kənd Təsərrüfat Nazirliyi ilə müqavilə bağlayaraq 5 il müddətinə ərzaqlı buğdanın istehsalı ilə bağlı öhdəlik götürməlidir və həm də ki, istehsal ediləcək, yəni əkin sahələri müasir texnologiyalarla, yəni suvarılma sistemlərinin təmin edilməsi ilə bağlı da öhdəlik götürülməli. Yəni, müasir suvarılma sistemləri tətbiq olunmuş əkin sahələrdə istehsal olunan və tədarik olunan ərzaqlı buğdaya subsidiyalar veriləcəkdir. Yəni, bunun məqsədi odur ki, ölkədə orta məhsuldarlıq yüksəlsin. Yəni, bizim ərzaqlı buğda əkdiyimiz sahələr məhdud çərçivədədir.
ve torpaqlarımızı işğaldan azad etməyimiz əlavə sahələrdə dövrəyə qaytarmamıza imkan yaratmışdır. Yəni bu sahələrdə müasir innovativ üsullarla ərzaqlı buğda əkməklə orta məhsuldarlığı yüksəltmək mümkündür. Yəni ölkəmizdə formalaşmış iri fermer təsərrüfatlarında biz müasir innovativ üsullarla əkilən ərazilərdən orta məhsuldarlığa nəzər yetirsək görərik ki 60-70 sentner həcmində, yəni buğda, ərzaqlı buğda istehsal olunur. Əgərləri biz digər ərazilərdə də bu innovativ üsullarla ərzaq buğdasını becərsək, təbii ki, yüksək məhsuldarlıq əldə edərik və bu da bizim daxili tələbatımızı tam şəkildə ödəməmizə imkan verəcəkdir.